Mən Kamilə Vəliyevin özünə hesab sormağa gəlmişəm. Mən gəlməmişəm ki, ondan xahiş edim. Dedim ki, nə olar mənə döyülməyə cəzalandırın. Yox da elə bir yer. İşkəncə düşmənin üzünə tüpürmək lazım. İşkəncə belə, işkəncə insanlıq cinayətidir. Yavaş ha! Yavaş! Mən Qəhrəmanım Nurlan Ramizoğlu. Mütəxəssis. Ötən ay baş prokurorluğun qoçuları tərəfindən evimdə tuman mayka ilə uğurlanmışam. Anamın gözünün qarşısında. Aparmışam baş prokurorluğa. O prokurorluğun əməkdaşları mənə işgəncə veriblər, telefonun parolini atmağa ötürü. Emil! İçəridə olan vaxtı anamın üstünə skoru gəlir. Mənə elə aparıldığımı görəndə elə bilib ki, mənə cinayət çatırlar, ya öldürməyə gəlirlər. Baş prokurorluğun binasında işgəncəyə məruz qalmışam. Döyülmüşəm. Ay insanlar, baş prokurorluq mənə işgəncə verib. Mən indiyə kimi belə şey görməmişəm. Yaxınlaşın da qəbul. Yox, heç yerə yaxınlaşmıram. Kamran Əliyev, sən baş prokuror olmağa layiq insan deyilsən. Müsahibəni aç. Kamran Əliyev, sən oturduğun kresloya layiq insan deyilsən.